Salam, mən Azərbaycan Texnologiya Universitetinin Avtomatika və İnformasiya Texnologiyaları kafedrasının müəlliməsi Ələk Bədova Tamara. Dərsimiz KAMT sistemlərində informasiya təminatı fənninə aid olan SMD komandaları ilə işdir. Bugünkü dərsimizdə SMD proqram pəncərəsi ilə tanış olub, SMD komandaları ilə işləyib və bu komandaların nəticələrini öyrənəcəyik. Öyrənəcəyimiz komandaların siyahısına məlumat komandalarına aid olan SOC komandası, sistem info komandası, Windows version, version, start sistem 32, help komandaları, həmçinin şəbəkə komandaları qrupuna aid olan ipconfig, ipconfig all, tracket, ping, nest vlan show profis, chipper komandaları və Mobility Center, PCR, Presentation Settings, Value, Time, Title, Convert komandaları. Həmçinin dərsin sonunda virusun gizlətdiyi faylları açmaq üçün istifadə olunan komandanı göstərmiş olacağım. SMD proqramını açmaq üçün isə biz startdan SMD yazıb açmamız mümkündür. Startı SMD yazdıqdan sonra başlıq səhifəsi SMD proqramı açılır və yaxud da digər açma seçeneğimiz klaviyaturadan WinR kombinasiyasını basmaqla burada açılma sayəsində SMD-nin adını yaza bilərik. Həmçinin bütün proqramların sayəsindən də açmamız mümkündür. SMD proqram pəncərəsi kodlar şəklində idarə etmək üçün istifadə edilir. Bildiyiniz kimi, əməliyyat sistemləri özləri interfeysinə görə iki cür olur, əmrli və obyekt yönlü. Bəzən obyekt yönlünün yerinə qrafiki, əmrliyin yerinə isə mətnli də deyirlər. Əmrli interfeysdə biz komandalar şəklində tək-tək daxil edirik. Və bu köhnə əməliyyat sistemlərində idi. Təbii ki, Windows'un demək olar ki, bütün versiyalarında bu SMD proqram pəncərəsi var. SMD proqramı bizim komandalar şəklində komandamızı idarə etməyə və yaxud da bəzi komandalar var ki, bunlar daha rahat bir şəkildə bizə lazım olan prosesi yerinə yetirmək kömək olduğundan hal-hazırda da bu komandalardan istifadə olunur. Açıldıqdan sonra qarşımıza belə bir ekran çıxarılmış olacaq ki, burada Windows'un versiyası və cari anda hansı qovluqda yerləşdiyi haqqında məlumat verilir. Proqram pəncərəsinin başlıq səhifəni dəyişdirmək üçün isə title komandasını istifadə edib başlıq səhifəni dəyişdirə bilərik. Məsələn, title SMD dərsi etsək, başlığın dəyişdiyini görə bilərik. Proqram pəncərəsi ilə tanış olsaq, kontekst menyunu aktivləşdirmək üçün alt və spacebar düyməsindən və yaxud da mouse-un sağ düyməsindən istifadə edə bilərik. Buradakı restore əmri pəncərənin köhnə vəziyyətinə geri qaytarmaq, Move əmri vasitəsilə yerini dəyişdirmək, size ölçüləri müəyyənləşdirmək, minimize minimallaşdıra, maximize maksimallaşdıra, close əmri bağlamamız, edit, redakt edir ki, işarələmə, kopyalama, əlavə etmə, select oldan hər birini seçmə, sürüşdürmə çubuğunun aktiv olub olmayacağını, find axtarışı təyin edə bilək, default sunma vəziyyətidir və properties xüsusiyyətlər istəsindən də belə bir pəncərəmiz açılır ki, buradakı color istəsindən screen text mətnin rəngini təyin etmək, background-dan isə arxa plan rənglərini təyin edə bilərik. Və bir şeyi nəzərinizə çatdırım ki, siz istəsəniz burada RGB rəng kodlarını özünüz əllində daxil edə bilərsiniz və ya rənglərin üzərinə gəlib də həmin rəngləri təyin etməyimiz mümkündür. Və açılan, yəni yeni yazılan rənglərin də kodlarını buradan təyin edə bilərsiniz və onların arxa planına da xüsusi rənglər verməyiniz mümkündür. Rənglər haqqında ümumi məlumat almaq üçün isə biz color komandasından istifadə edirik. Color komandasını icra etsək məsələn və ümumi məlumat almaq üçün help komandası mövcuddur. Əgər help color yazsaq, bu zaman rəng komandası haqqında ümumi məlumat verəcək. Digər bir halda bu komandanı icra etmək üçün color/sualdan istifadə edə bilərik. Yəni, rənglər haqqında bizə məlumat verəcək və hansı rəngin hansı rəqəmlə və yaxud da hansı hərflə ifadə olunduğunu buradan öyrənməyimiz mümkündür. Məlumat komandaları qrupuna daxil olan bir neçə komandaları nəzərdən keçirək. Məsələn, məlumat komandaları qrupuna əsas komandası ilə maraqlı bir komanda aiddir ki,
Bu komandanın icrası nəticəsində biz genişlənmələrin hansı proqramla açılacağı haqqında məlumat ola bilərik. Ola bilsin ki, internetdən hər hansı bir fayl istəmişik, ancaq bu fayl, yəni bizim kompüterimizdə dəstəkləyən bir proqram yoxdur. O zaman onun genişlənməsini təyin edib, CMD kodu vasitəsilə ASOP komandasını icra etsəm, gördüyünüz kimi burada bir siyah ekran açıyor. Məsələn, nöqtə zip faylı, WinRAR və zip proqramı ilə, məsələn, XLS faylı, EXEP proqramı ilə açıldığını buradan öyrənə bilərik. Siyahı kifayət qədər uzundur və yaxşı olar ki, siz bu komandanı icra edib özünüz daha rahat da analiz edəsiniz. Növbəti komanda isə sistem info komandasıdır ki, sistem info komandasının icrası nəticəsində bizə sistem haqqında ümumi məlumat ala bilərik. Həmçinin sistem infodan şəbəkə kartı haqqında da məlumat almamız mümkündür. Gördüyünüz kimi burada prosesorun tipi olsun, sistemin tipi, sistemin modeli, həmçinin burada zaman zonasının hansı zonaya məxsus olduğunu, kompüterin dilinin hansı dil olduğunu, ümumiyyətlə şəbəkə kartı haqqında, ümumi sistem haqqında məlumatlar verilmişdir. Digər komandamız isə WinRAR komandasıdır. WinRAR komandası vasitəsilə Windows'un hansı versiyası olduğu haqqında məlumat ala bilərik. WinRAR komandasından başqa WAR komandası da var ki, WAR komandasının versiya haqqında məlumat da sadəcə WinRAR-dan fərqi ondan ibarətdir ki, WAR komandasının icrasında öz daxilində məlumat yazılır, ancaq WinRAR komandasında əlavə bir ekran çıxmış olur. Və CLS komandası var ki, bu da Clear Screen komandasıdır ki, ekranımızı təmizləmək üçün istifadə edirik. Və biz əgər Start System32 komandasını icra etsək, bu zaman System32 qovluğuna System32 qovluğunun tərkibini ekrana çıxaracaq ki, bildiyiniz kimi System32 qovluğunda da vacib olan proqramlarımız yerləşmiş olur. IPConfig komandası vasitəsilə biz kompüterimizdə olan IP ünvanı, həmçinin subnet masası haqqında da məlumat ala bilərik. Əgər IPConfig all komandasını icra etsək, bu zaman IP komandasına hansı əmrləri yazarkən, yəni nəyi edə biləcəyimiz haqqında məlumatlar almamız da mümkündür. Digər bir komandamız isə Tracket komandasıdır. Ekrandakı məlumatları silmək üçün isə Clear Screen komandasından istifadə edə bilərik. CLS şəklində yazılmış olur. Digər komanda Tracket komandasıdır ki, bu komanda hər hansı bir web saytımıza bağlanarkən hansı yollarla, yəni hansı IP ünvanlarla keçdiyimizi göstərir. Tracket-i yazdıqdan sonra hansı IP ünvana bağlanmaq istəyirsiniz? Məsələn, google.az-a bağlanmaq istəyirəm. Bu zaman google.az-a keçid edərkən kompüterimizdə hansı IP ünvanları vasitəsilə yönələcəyini göstərir. Həmçinin bu Tracket konfigurasiyası, yəni Tracket komandası bizdə marşrutlaşdırma protokolunu ifadə etmək üçündür. Baxın, burada bizə göstərir ki, google.az-ın IP ünvanı 216.58.212.3 və bunu göstərdikdən sonra kompüterin carədən də aktiv olan IP ünvanı göstərilir və bu IP ünvandan hansı IP ünvanlara çıxış edib də həmin IP ünvanına çatacağı haqqında addımlar təklif göstərmiş olur. Və addımı dayandırmaq üçün Ctrl-C kombinasiyasından istifadə edən siz bu addımları yəni bir müddət gözləyib də izləyə bilərsiniz. Digər bir komandamız isə ping komandasıdır ki, ping komandası vasitəsilə siz göndərilən hədəfin çatıb-çatılması haqqında məlumat ala bilərsiniz. Və ping komandasını həmçinin hər hansı bir atributlar icra etdikdə də hansı əmrlərin alacağı haqqında da burada məlumat ala bilərsiniz. Digər bir komandamız isə qurğunun yaddaşında mövcud olan Wi-Fi hesablarının ekrana çıxarılması üçün istifadə olunan komandadır. Komandanın icrasından sonra sizin kompüterinizin əvvəlcədən qoşulu olduğu Wi-Fi hesablarının siyahısı ekrana çıxacaq. Və siz buradan hansı sizə lazımdırsa onun parolunu öyrənə bilərsiniz. Yadda saxlayın ki, bu sırf sizin kompüterinizin əvvəlcədən qoşulu olduğu Wi-Fi hesablarının parollarının öyrənilməsi üçün istifadə olunan bir komandadır. Ola bilsin ki, siz hər hansısa bir Wi-Fi hesabının parolunu unutmuşsunuz, digər bir qurğu ilə bağlanmaq istəyirsiniz. O zaman bu komandadan istifadə edə bilərsiniz. Parolu öyrənmək üçün Net
Bayılan şu profili yazdıktan sonra size hansı profil hesabı lazımdırsa, yani hansı Wi-Fi hesabı lazımdırsa onun adına gelirsiniz. Ve her hansı bir durgu şairleri varsa da onun adına gelirsiniz. Mesela bana İKT admin'in parolunu öğrenmek lazımdır. O zaman hemen Wi-Fi adını dahil edin ve Wi-Fi adından mutlak ve mutlak tırnak şahısı istifade edin. Sonra ise key beraberdir clear adını icra edelim ki bu açarı temizleyen aç parolu aç kılımdasıdır. Əmrə icrasından sonra gördüyünüz kimi burada versiyası, adı haqqında ümumi məlumatlar gəlir və hal-hazırda ona qoşulmadığınızı göstərmiş olur. Buradakı key content, yəni açarın məzmunu istəsi nə isə parolu öyrənməyimiz mümkündür. Digər bir komandamız isə Modality Center komandasıdır ki, MBL STL şəklində daxil edilmiş olur ki, bu sırf notebooklara məxsus bir komandadır. Əgər sizdə personal komputerdirsə, bu zaman bu komanda sizdə icra olmayacaq. Və gördüyünüz kimi, bu notebooklarda istifadə olunan səs, ekran parlaqlığı, vəzarət haqqında bildirişləri ekrana çıxarmaq üçün istifadə olunmuş olur. Digər bir komanda məsələ convert komandası. Convert komandası vasitəsilə çevirməni icra etməyimiz mümkündür və bu hansı fayl sistemindən, hansı fayl sistemindən çevirəcəksə onu təyin edir. Məsələn, FAT-dan NTFS-ə çevirmək. Əlavə məlumat almaq üçün convert/-nə istifadə edirik və burada gördüyünüz kimi göstərmiş olur. Yəni, ümumi yolu necə icra edəcəyimizi. Bildiyiniz kimi FAT file sistemi, yəni FAT Addiction Table fayllarının yerləşmə cədvəli, NTFS də New Technology File System, yeni texnologiyalar əsasına yazılan file sistemidir ki, bu da Windows əməliyyat sistemində istifadə edilir. Və cari əməliyyat sistemində hansı file sistemindən istifadə olunduğu haqqında məlumat almaq istəyirsinizsə, bu zaman diskinizin üzərinə gələ bilərsiniz. Məsələn, əməliyyat sistemi bildiyiniz kimi C diskinə qoşulmuş olur. C diskinin üzərinə gəlib sağ düyməni basıb, burada Properties sahəsinə yönəlib. Properties sahəsindən cadən və sizdə istifadə olunan fayl sistemini burada öyrənməyimiz mümkündür. Yəni, convert əmrə vasitəsilə isə bunları dəyişdirə bilərsiniz. PCL komandası var ki, PCL komandası Windows'da yaranan problem haqqında addımları qeydə almaq üçündür ki, bu da mütəxəssisə, yəni və yaxud da başqa bir şəxsə yollayıb hər bir probleminizi izləyə bilərsiniz. Məsələn, siz burada start rekordu bassanız, artıq yəni, ekranda icra etdiyiniz bütün əmrlər qeydiyyatı alınmış olacaq ki və siz bunun haqqında gördüyünüz kimi burada add comment istəsi var ki, şərhləri də daxil edə bilərsiniz və həmin o problemi aşkarlamaqda sizə yardım olmuş olar. Digər bir komanda isə yenə bu da sırf notebooklara məxsus olan bir komandasıdır ki, Presentation Settings komandasıdır ki, hər hansı bir təqdimat edən zaman komputerinizin yuxu rejiminə keçməsinin qarşısını almaq üçün istifadə edilir. Əmrin icrasından sonra artıq hər hansı bir təqdimat etsək də, baxın, burada bir bir pəncərə açılır ki, heç vaxt ekran söndürülməsin. Yəni, turn on screen saver, yəni ekran qoruyucusunun aktivləşdirilib, aktivləşdirilməyəcəyi haqqında da təyin etməyiniz mümkündür. Və defrag komandası var ki, disklərin birləşməsi üçün, defragmentasiya prosesinin icrası üçün istifadə edilir. Defrag komandasından sonra baxın, bizdə belə bir pəncərə açılır ki, tutam, ola bilsin ki, siz C diskini D diski ilə birləşdirmək istəyirsiniz. Burada birləşdirmə əməliyyatını necə edəcəyiniz haqqında example nümunə verilmişdir. Və wall komandası da mövcuddur ki, wall komandası C diskinin seriya nömrəsini göstərmək üçün istifadə edilir. Digər bir komandamız da chipping komandasıdır ki, chipping komandası vasitəsilə biz komputerimizin daxilində əvvəlcədən sildiyimiz verilənləri birbaşa silmək üçün istifadə edilir. Və yadda saxlayın ki, bu chipping komandası sırf sizin komputerinizdəki əvvəlcədən sildiyiniz fayllar isə, yəni sizin hal-hazırda komputerinizdə mövcud olan heç bir faylı silmir. Əmrə icrası üçün chipping/w qoşan ekrana qoyduqdan sonra hansı diskdən silmək istəyirsiniz? Məsələn, mən C diskini silmək istəyirəm.
O zaman həmin əmri icra edin. Və buna da, baxın, olabildiyincə daha çox verilənləri silmək üçün sizdən istəyirlər başqa tətbiqləri bağlamanızdır ki, bu proses davam etsin. Və bu proses müəyyən qədər vaxt ala bilər, məsələn, yarım saat, bir saat kimi. Təbii ki, bu prosesin icra olunma vaxtı sizin seçdiyiniz diskdə, məsələn, C disk olsun və yaxud da hər hansı bir flash kartınız olsun, bundakı silinən verilənlərə bağlı olaraq dəyişə bilər. Və bu komanda bizim nə işimizə yarayır desəz, məsələn, ola bilsin ki, hər hansı bir başqa bir komputerdə və yaxud hər hansı bir yoldaşınızın komputerində olsun, siz şəxsi şəkillərinizi, sənədlərinizi yükləmişsiniz. Bunu sonradan silsəz də bildiyiniz kimi bərpa edən proqramlar var. Məsələn, Dikova proqramına bunu misal göstərə bilərik. Bərpa edən proqramlar vasitəsilə yenidən bərpa etdikdə sizin şəxsi faylınızı qaytara bilməmək üçün bu komandadan istifadə edin. Yenə vurğularım, yəni bu komandanı icra etdikdə sizin komputerinizin daxilində hal-hazırda mövcud olan heç bir fayl, qovluq, şəkil, videolara heç bir ziyan dəymir. Sadəcə ona bu əvvəlcədən silinənlər üçün keçərlidir. Proses bir qədər uzun çəkdiyi üçün mən Ctrl-C komandası vasitəsilə dayandırıram, ancaq siz bu əmri daha rahat izləyə bilərsiniz. Və ümumiyyətlə bu Cheaper komandasında daha nələri etməyimiz haqqında məlumat almaq üçün Cheaper komandasından sonra slash sual işarəsini qoymamız kifayətdir ki, Cheaper komandasıyla nələri edə biləcəyimizi buna da bizə bir ekrana çıxarmış olur. Və siz bu komandaları baxıb daha rahat analiz edib, daha sizə nələr lazımdırsa bunları təyin edə bilərsiniz. Son olaraq sizə CMD komandası vasitəsilə flash kartdan virusun təmizlənməsi haqqında danışmaq istəyirəm. Bir çoxlarımız tez-tez demək olar ki, gündəlik həyatda rastlaşdığımız problemlərdən biri də flash kartımıza virusun düşməsi nəticəsində oradakı məlumatların shortcut, yəni qısa yol formasına düşməsi və yaxud da gizli vəziyyətə düşüb açılmamasıdır ki, bu zaman flash kartımızı format edib, sonra da faylları bərpa etmək təbii ki, vaxtımıza çox aparar. Bunun yerinə biz CMD kodları vasitəsilə bunu bərpa edə bilərik. Bunun üçün əvvəlcə flash kartımızın adına da nəzər yetirək. Flash kartın adı F adıyladır. Məsələn, hal-hazırda mənim flash kartımda virus yoxdur və yaxud da gizlidə olan bir fayl yoxdur. Gəlin, bir neçə faylımızı gizliyə ataq və faylları gizliyə yollamağın bir yolu fayl və yaxud da qovluqları seçdikdən sonra üzərində sağ düyməni basıb Properties xüsusiyyətlər hissəsinə keçib, burada ona hidden atributu verməkdir. Və bizdən gizli hesab salmamız haqqında soruşur. Və qəbul edirik. Gördüyünüz kimi göstərilən qovluqlarımız gizliyə düşdü. İndi CMD komanda vasitəsinə qayıdıb, burada yazacağımız kodlar nəticəsində həm gizliyə düşən fayllarımızı bərpa edəcək, həmçinin də əgər qısa yol virusu vardırsa, o qısa yol virusunu da bərpa etməyimizi təyin edə bilərik. Bunun üçün atrib h, yəni buradakı h gizli faylları ifadə edir. Evet, read-on, yəni read-only, təkcə oxumaq icazəsi olan faylların açılması üçündür. S-sistem faylarının açılması üçündür. Sonra da slash S-dən istifadə edək ki, slash S isə verilmiş adda olan direktoriyaları və yaxud da subdirektoriyaları tapmaq üçün istifadə edilir. Slash D isə bütün ümumi katalogları göstərməkdir və bundan sonra isə diskimizin adı nədirsə, məsələn, məndə F diskidir. F diskini yazıram, qoşa nöqtə qoyduqdan sonra X slash işarəsindən istifadə edirik və ulduz nöqtə ulduz qoyduq. Və bu ulduz nöqtə ulduzun mənası ondan ibarətdir ki, istənilən adda, istənilən genişlənmədə olan fayl və qovluqların tapılmasıdır. Bildiyiniz kimi, ulduz və sual fayl maskalarda sual cəmi bir simvol ifadə edir. Ulduz isə istənilən sadə simvolu. Enter basdıqdan sonra prosesimiz gedir. Proses çox az bir müddət çəkir və prosesin nəticəsində artıq bizdə bütün fayllarımız bərpa olundu. Yenidən diskimizə qayıtsaq, gördüyünüz kimi fayllarımızın gizlidən çıxarıldığını görə bilərik. Dərsimiz bu qədər. Ümid edirəm ki, dərsdə istifadə olunan komandalar sizə aydın olmuş olar. Diqqətinizə görə təşəkkür edirəm.